Hər birinizi xoş gördük. Yeni mən, Nali Axundova. Bugün sizlərlə bəzi ispatlara gedəcəyik. Hansı ispatlar ki, birinci qrup qəbul imtahanda sizə təqdim oluna bilər. Çox sadə ispatlardır. Əslində bazanızda var da, sadəcə onu aktivləşdirəcəksiniz. Baxaq birinci ilə ispata. İspat edin ki, A o vurulsun O C bərabər və O vurulsun O B. İki keçən bu cür vətərdir. Keçən vətərlərin xassəsini ispat edəcəyik. Necə? Gəlin, D ilə A-nı birləşdirək. C ilə də B-ni birləşdirək. Baxın, alındı belə 2-1, 3 bucaq, 1 sarı. Eyni zamanda mavi. 2-3 bucağı üçün, baxın, D bucağı ilə C bucağı bir-birinə bərabərdir. Əgər D bucağı alfadırsa, C bucağı da alfadır. Çünki bucaq A, B, B və bucaq demək, B, C, A, ikisi də eyni AB qövsünün yarısına bərabərdir. Bu bərabərdir, qövs AB-nin yarısı. Daxilə çəkmiş bucaqlardır ki, gərdiyi qövsün yarısına bərabərdir. Eyni zamanda B bucağı ilə A bucağı bir-birindən bərabər olan bucaqlardır. A bucağı B tadsa, onda B bucağı da B tadı. Bucaq D, A, C bərabərdir. Bucaq demək, C, B, D. İkisi də DC qövsünün yarısına bərabərdir. Bu iki bucaq da qarşıqlı bucaqlardır. Bu da fidi, bu da fidi. İkisi də bir-birinə bərabərdir. Onda belə çıxır ki, üç bucaqların oxşarlığının bucaq, bucaq əlamətinə görə bu sözləri yazmalısınız. Əlamətinə görə. Üç bucaq D, A, O oxşardır. Üç bucaq C, B, O-ya. Bu baxımdan nisbəti bu cür götürəsiniz. İlk iki hərfin D, A-nın, ilk iki hərf C, B-ya olan nisbəti bərabərdir. Son iki hərfin A, O-nun, son iki hərf, yəni B, O-ya olan nisbəti bərabərdir. Birinci, üçüncü hərfin əmələ gətirdiyi parçanın D, O-nun, C, O-ya olan nisbəti. Baxın, buradan baxırsınız, hansı tənasibi götürsəz, belə bir hasil əmələ gələcəkdir. Baxın, bu çarpaz bu cür tənasibi vursaz, A, O vurulsun, C, O bərabərdir. B, O vurulsun, D, O. Bu da bizim keçən vətərlərimizin xassəsinin ispatı. Gəlin, ikinci belə bir ispata baxaq. İspat edək ki, D, O, A bucağı, yəni vətərlər arasında qalan bucaq, gərdiyi qövslərin cəminin yarısına bərabərdir. Yəni, AD ilə BC qövslərinin cəminin yarısı. Yenə D ilə C-ni birləşdirirəm. Eyni qaydada A ilə B-ni birləşdirirəm. Alındı belə bir 2-3 bucaq. Baxın, bir həmin bu mavi 3 bucaq. Eyni qaydada belə bir sarı 3 bucaq. İkisi də növünə görə. Yenə oxşar 3 bucaqlardır. Nəyə görə? Onu birinci ispat eləyək. Baxın, bu 2 bucaq, yəni bucaq D, O, C və bucaq A, O, B qarşıqlı bucaqlardır deyə bir-birinə bərabər olacaqlar. Eyni qaydada bucaq B, D, C, baxın, bu bucaqla bu bucaq eyni qövsə sökənən daxilə çəkilmiş bucaqlardır. B, D, C bucağı bərabərdir. Bucaq eyni qaydada C, A, B, C, A, B. Bu da bərabərdir. Qövs C, B-nin yarısıdır. Və baxın, bu iki bucaq bir-birinə bərabər olub. Hər ikisi də AD qövsünün yarısıdır. Bura alfadırsa, bura da alfadır. Bura B tadsa, bura da B tadır. Bucaq D, C, A bərabərdir. Bucaq demək A, B, D. Hər ikisi AD qövsünün yarısına bərabərdir. İndi gəldik bizə lazımdır. Həmin bu bucağı araşdıraq. Bucaq D, O, A. Mavi və ya sarı üç bucaq üçün fərq etmir. İkisi də xarici bucaq rol oynayır. Biz bilirik ki, üç bucağın xarici bucağı qalan, geri qalan iki daxili bucağının cəminə bərabərdir. Yəni D, O, A bərabərdir. Bucaq B, D, C ilə üzərinə gəl. Bucaq A, C,
deyə. Baxın, B, D, C bucağı ilə mavi üç bucaqdan götürdüm. Bucaq A, C, D-nin cəminə bərabərdir. Bəs biz bu ikisinə nə yazdıq? B, D, C bucağını araşdıraq. Baxın, B, D, C bucağı budur. Onun yerinə nə yazdıq? CB bölünsün 2. Qövs CB bölü 2-dir. Üzərinə gəl. ACB bucağı. Baxın, AC, D və yaxud da DCA. İkisi də eyni bucaqdır. O da AD qövsünün yarısına bərabərdir. Qövs AD bölü 2. Məxrişləri bərabər olan kəsirlər kimi eyni kəsirdə yazsaq. Qövs CB üzərinə gəl. Qövs AD bölü 2. Bu da bizim ispatımız. Gəlin bu dəfə belə bir ispata baxaq. Bu dəfə kəsənin xassiyyəsidir. AB vurulsun AY bərabərdir. AD vurulsun AC olduğunu ispat edək. Bunun üçün, baxın, belə bir C və B nöqtələrini birləşdirəcəm. D ilə də yeni birləşdirəcəm. Yeni burada bir oxşar üç bucaqlar alınacaqdır. İlk öncə şifahidiyə, sonra yazdı sürətdə. Baxın, C ilə G bucaqları eyni DB qövsünün yarısına bərabərdir, düzdürmü? Onda bu bucaqla bu bucaq bərabərdir. A, ikisində də ortaqdır deyə rənglədiyim bu sarı üç bucaqla üzərindən markerlə çəkəcəm, qarışmasın. Baxın, həmin bu A, D, Y. Baxın, bu iki üç bucaq bir-birinə oxşar olacaqdır. Amma gəlin, indi onu əsaslandıraq yazılı sürətdə. Demək, bucaq A, C, B bərabərdir. Bucaq A, Y, D. Hər ikisi qövs BD-nin yarısına bərabərdir. Yəni, bu bucaq da alfadır, bu bucaq da alfadır. A bucağı hər ikisində ortaq olduğundan, onda üç bucaqlar bucaq, bucaq əlamətinə görə bir-birinə oxşardılar. Bu sözü də yazırsınız, yəni əsaslandıranda, ispat eləyəndə. Üç bucaqların oxşardığı, mütləq o sözü də yazırsınız. Üç bucaqların oxşarlığının bucaq-bucaq əlamətinə görə demək, üç bucaq A, C, B oxşardır. Üç bucaq A, Y, D-yə. Sonra qısa qayda nə demişdik? Necə tez bilərik? Nəyin, nəyin nisbəti bərabər? Baxın, hərflərin düzülüşünə görə ilk iki hərfin A, C-nin İlk iki hərfə AY-yə nisbəti bərabər. Son iki hərfin CB-nin son iki hərfə YD-yə nisbəti bərabərdir. Birinci, üçüncü hərfin AB-nin birinci, üçüncü hərf AD-yə olan nisbəti. Baxın, bu ikisindən çarpaz tənasübdən alarıq ki, AC vurulsun AD bərabərdir. AY vurulsun AB. Bu da bizim teoremimizin ispatı. Gəlin baxaq, dördüncü belə bir ispata. İspat edək ki, bucaq CAY, CY və DB qövslərinin fərqinin yarısına bərabərdir. İlk öncə C ilə B-ni bu cür birləşdirirəm. Alınmış diqqət yetirin, rəngləməyə çalışacağım. Bu sarı üç bucaq üçün fikir versəz, baxın, bu bucaq sarı üç bucaq üçün xarici bucaq rol oynayır. Yəni, bucaq CBY bərabərdir. Bucaq CAB ilə bucaq BCA-nın cəmi. Üç bucağın xarici bucağı özünə qonşu olmayan digər iki daxili bucağın cəminə bərabərdir. Yaxşı, diqqət yetirsəz bu C bucağı, yəni bucaq BCA, o DB qövsünün yarısına bərabər. Çünki daxilə çəkilmiş bucaqdır, DB qövsünün yarısıdır. Bəs bucaq CBY-nin özü də CY qövsünün yarısı deyilmi? O da, baxın, bu qövsün yarısına bərabərdir. Gətir burada yerinə yazsaq. CAB-ni araşdırım. Bucaq CAB bərabərdir. Demək, bucaq C, B, Y. Çıxılsın bucaq. B, C, A. B, C, A. Bu da bərabərdir. C, B, Y-nin yerinə yazacaq. C, Y qövsünün yarısı çıxılsın. B, C, A-nın yerinə D, B qövsünün yarısı. Məxrəcləri bərabər olan kəsirlər kimi eyni kəsirdə yazsaq. C, Y qövsü çıxılsın.
Dəbi göğsünün yarısı. Demək, kəsənlər arasında qalan bucaq, gərdi göğslərin fərqinin yarısıdır. Bura M göğsüdür, bura N göğsüdür, bura alfadsa, alfa bərabərdir. M göğsü çıx, N göğsünün yarısı. Bu da ispatı. Gəlin, növbəti belə bir ispata baxaq. İspat edin ki, AB kvadrat bərabər AC vuradır belə bir çevrədə. Toxlanın kvadratı bərabərdir. Kəsənin çevrəyə qədər məsafəsi vurulsun, kəsənin hamısı. Necə ispat edəcəyik? Gəlin, B ilə D-ni, eyni qaydada da C-ni bu cür birləşdirək. Baxın, bu iki bucaq bir-birinə bərabər olan bucaqlardır. Nəyə görə? Bucaq A, B, C bərabərdir. Bucaq A, D, B-yə. İkisi də BC qövsünün yarısına bərabərdir. Baxın, bu bucağa deyilir daxilə çəkilmiş bucaq. Gərdi BC qövsünün, həmin bu qövsün yarısına bərabərdir. B bucağına deyilir, A, B, C bucağına deyilir, toxlanla vətər arasında qalan bucaq. O da gərdi BC qövsünün yarısına bərabərdir. Rəngləməyə çalışacağım. Yenə bu sarı üç bucaqla, böyük üç bucaq bir-birinə oxşar olan üç bucaqlardır. Çünki A ikisində də ortaq təpə nöqtəsidir. İkisində də eyni iki bucaq var. Üç bucaqların, yenə qısa yazacağım buradan, üç bucaqların oxşarlığının bucaq-bucaq əlamətinə görə üç bucaq A, B, C oxşardır. Üç bucaq A, D, B-yə. Bu baxımdan yenə A, B-nin A, D-yə nisbəti bərabərdir. B, C-nin D, B-yə nisbəti bərabərdir. A, C-nin A, B-yə olan nisbəti. Baxın, hansı iki nisbəti götürsək, oradan A, B kvadratı alınacaq. Baxın, birinci ili üçüncünü. Tənasüb kimi vurun. A, B kvadratı bərabərdir. A, C vurulsun, A, D. Bu da bizim teoremimizin ispatı. Gəlin, növbəti belə bir ispata baxaq. B, A, D bucağı, yəni toxunanla kəsən arasında qalan bucaq, gərdiyi göğslərin fərqinin yarısına bərabərdir. Bunu ispat edək B-də və B-C göğslərinin fərqinin yarısı. İlk öncə C ilə B-ni bu cür birləşdirirəm. Və diqqət yetirirsiniz, bu sarı üç bucaq üçün həmin bu bucaq xarici bucaq rol oynayır. Yəni bucaq B-C-D bərabərdir. Bucaq D-A-B ilə və yaxud da B-A-D ilə üzərinə gəl A-B-C-nin cəminə. Bucaq A-B-C-yə. İndi B-C-D bucağı eyni zamanda daxilə çəkilmiş bucaqdır. Gərdiyi B-D göğsünün yarısına bərabərdir. A-B-C bucağı, o da toxunanla kəsən arasında qalan bucaqdır. O da öz növbəsində B-C göğsünün, bura göğs işarəsi yazaq, yarısına bərabərdir. Gətirib, baxın, hətta bunu 1, 2, 3 yaza bilərik. Gətirib, 2 ilə 3-ün qiymətini 1-də yerinə yazsaq, B-A-D-ni buradan taparam elə, 4-cü. Bucaq. B, A, D bərabər deyilmi? Bucaq B, C, D çıxılsın bucaq A, B, C. Yəni, bucaq B, A, D bərabərdir. B, C, D bucağının yerinə yazaram. Qövs B, D bölü 2 çıx A, B, C-nin yerinə. Qövs B, C bölünsün ki, məxrəcləri bərabər olan kəsirlər kimi eyni kəsirdə yazsaq. Qövs B, D çıx, qövs B, C-nin yarısı. Bu da ispatı. Gəlin sizinlə növbəti belə bir ispata baxaq. İspat edək ki, AO təmbələn rol oynayır. Necə ispat edəcəyik? Baxın, O ilə B-ni birləşdirirəm. Eyni zamanda C ilə də onu birləşdirirəm. Alında 2-3 bucaq. Həmin bir bu sarı 3 bucağımız olsun, bir də mavi 3 bucaq. Çünki mən rənglərdən deyəcəm, daha tez diqqətinizi cəlb eləsin. AO, B, B, O, C bu cür deyəndə bir balaca vaxt çox gedir. Axtarıb tapınca bəzi məqamları qaçıra bilərsiniz. Diqqət yetirin, sarı və mavi 3 bucaqda. İkisində də AO tərəfi ortaqdır, düzdür mü? AO ortaq tərəfdir. Tərəfdir. Toxunma nöqtəsində çəkilən radius toxunanı perpendikulardır. Axı, biz AB ilə AC-ni toxunan götürmüşük. Bu bucaqda 90-dır, həmin bu bucaqda 90-dır. Yəni, bucaq ABO bərabərdir. Bucaq ACO, ikisi də 90 dərəcədir. Və BO da radiusdur. Eyni zamanda
C o da radius değil mi? İkisi de birbirine beraberdi. Ve aynı zamanda bir noktadan çevreye iki beraber toxunan çekmek mümkündür. Düzü, çevrenin sonsuz sayıda toxunan var. Ama bir noktadan çevreye iki toxunan çekmek mümkündür. Həmin toxunanlar da bir-birinə bərabərdir. AB bərabərdir AC'ye. İndi gəldik əsas məqama. Üç bucaqların kongruentliyinin tərəf bucaq tərəf əlamətinə görə. Və o sözdə yazırsınız. Üç bucaqların, mən burada kısa yazacağım. Üç bucaqların kongruentliyinin bucaq, tərəf, bucaq, tərəf əlamətinə görə, əlamətinə görə, üç bucaq A, B, O bərabərdir. Üç bucaq A, C, O'ya. Nəyə görə bərabər olduğunu onu dedik, dedik. İki tərəf bərabərdir bu. Onlar arasında qalan bucaq bərabərdir. Bir üç bucağın iki tərəfi, digər üç bucağın iki tərəfinə bərabər və onlar arasında qalan bucaq da bərabərdirsə, bu üç bucaqlar kongruentdir. Bərabər və ya kongruent yaza bilərsiniz, fərq eləmir. Onda belə çıxır ki, bu üç bucaqlar bir-birinə kongruentdirsə, onda digər bucaqlar da bərabər olacaq. Yəni, bu bucaq alfatsa, bu bucaq da alfa olacaq. Eyni qayda, bu bucaq betatsa, bu bucaq da beta olacaq. Onda necə yazarsınız? Bucaq B, A, O bərabərdir. Bucaq C, A, O'ya və bucaq B, O, A bərabərdir. Bucaq C, O, A. Olduğundan ispat edirik ki, bu iki bucaq bərabərdirsə, onda A, O tən böləndir. Bu da onun ispatı. Növbəti belə bir suala baxaq. Daha doğrusu ispata baxaq. İspat edirik ki, trapesiyada A, B, C bucağı D, C, A bucağına bərabərdirsə, diagonalın kvadratı oturacaqların hasilinə bərabərdir. BC vurulsun AD'ye bərabərdir. Baxın, diagonal burada 2, 3 bucaq ki ayrı, sarı və mavi. Bu 3 bucaqlar oxşardılar. Hardan biri oxşardı? Həmin bu rənglədiyim 2 bucaq şərtsiz bir-birinə bərabərdir. Çünki bu 2 bucaq daxili çarpaz bucaqlarda BC ilə AD paraleldir. AC də onu kəsəndirsə, daxili çarpaz bucaqlarda bir-birinə bərabər olacaq. Yəni, bucaq BCA bərabərdir. Bucaq CAD şərtsiz. Şərtə görə də bizə verir bucaq ABC bərabərdir. Bucaq DCA. Yəni, bura alfadırsa, bu da alfadır, bura betadırsa, bu da betadır. Artıq 3 bucağın 2 bucağı bərabərdirsə, 3 bucaqların, bunu yazarsınız, üç bu bucaqların oxşarlığının bucaq bucaq əlamətinə görə üç bucaq A, B, C oxşardı. Üç bucaq D, C, A-ya. Sonra nisbəti yazırıq. İlk iki hərfin, yəni A, B-nin ilk iki hərf DC olan nisbəti bərabərdir. Son iki hərfin BC-nin, son iki hərf CI olan nisbəti bu da bərabərdir. Birinci, üçüncü hərfin, yəni AC-nin birinci, üçüncü hərf, yəni DI olan nisbəti. Bizə də deyilib, ispat edin, AC kvadratı BC vuradı dedi. Baxın, onu da buradan götürəcək. AC-ni AC-yə vuranda eləyəcək. AC kvadratı bərabər BC vurulsun AB. Bu da onun ispatı. Gəlin, növbəti belə bir ispata baxaq. O dörd bucaqlığın daxilinə çevrə çəkmək olur ki, qarşı tərəflərinin cəmi bir-birinə bərabər olsun. Baxın, bilirik ki, çevrə xaricindəki nöqtədən çevrəyə iki bərabər toxunan çəkmək mümkündür. Və o toxunanlar bir-birinə bərabərdir. Həmin bu nöqtəni M, bu nöqtəni tutaq ki, götürək. N, bu nöqtəyə yazaq. K, bu nöqtəyə də toxuma nöqtəsinə bir F yazaq. Dedik ki, çevrə xaricindəki nöqtədən çevrəyə iki bərabər toxunan çəkmək mümkündür. Yəni, MB bərabərdir BN. Baxın, bu ikisi bir-birinə bərabərdir. AM bərabərdir AF. Bu ikisi bir-birinə bərabərdir. Eyni qaydada KD və FD. KD bərabərdir FD-yə. Bu ikisi bir-birinə bərabərdir və CK ilə da NC, yəni CK da bərabərdir NC-yə.
Gəl bunları tərəf-tərəfə toplayaq. Solları bir, sağları bir. Necə olacaq? MB üzərinə gəl AM, üzərinə gəl KD, üzərinə gəl GK, bərabərdir BN, üzərinə gəl AF, üzərinə gəl FD, üzərinə gəl NC. İndi MB ilə AM-i toplasaq, o bizə verəcək AB-ni. AB, üzərinə gəl KD ilə CK-nı toplasaq, bizə verəcək CD parçasının uzunluğun. Bu bərabərdir. B ilə NC-ni, baxın, bu ikisini toplasaq, bizə BC-ni verəcək. AF ilə də FD-ni toplasaq, bu da AD eləyəcəkdir. Bu da oldu bizim ispatımız ki, o dörd bucaqlının daxilinə çevrə çəkmək mümkündür ki, qarşı tərəflərinin cəmi bir-birinə bərabər olsun. Gəlin, belə bir ispata baxaq. İspat eləyək ki, o dörd bucaqlının xaricinə çevrə çəkmək olur ki, qarşı bucaqlarının cəmi 180 dərəcədir. Ya birincini, ya ikincini fərq eləmir. Bucaq ABC üzərinə gəl, bucaq ADC bərabərdir. 180 dərəcə olduğunu ispat eləyək. Gəlin, A bucağını, bucaq BAD-ni götürək, ikincini. Bucaq BAD bərabər deyilmi? BCD qövsünün yarısıdır. Markerlə göstərəcəm bu cür. Baxın, bu qövsün yarısıdır, çünki daxilə çəkmiş bucaqdır. Eyni qaydada bucaq BCD bərabərdir. Qövs BAD-nin yarısıdır. O da daxilə çəkilmiş bucaqdır. Həmin bu mavi. Baxın, bu qövsün yarısına bərabərdir. Gəlin, bu ikisini tərəf-tərəfə toplayaq. BAD ilə A bucağı yazacağım. Bucaq A. Üzərinə gəl, BCD ilə bucaq C yazacağım. Bərabər deyilmi? Qövs BCD böl 2. Üzərinə gəl, qövs BAD böl 2. Məxrəcləri bərabər olan kəsirlər ki, eyni kəsirdə yazsam BCD. Üzərinə gəl, qövs BAD-nin yarısı. Bəs BCD qövsü ilə BAD qövsü ikisi birlikdə 360 dərəcə eləyirsə, böl 2 cavabımız 180 dərəcə. Analoji olaraq birincində eyni qayda ilə göstərmək olar. Demək, o dörd bucaqlının xaricinə çevrə çəkmək olur ki, qarşı bucaqlarının cəmi 180 dərəcə olsun. Bu da ispatımız. Və belə bir ispata baxaq. Çevrənin tənliyini ispat edin. Necə ispat eləyəcəyik? Çox sadə. İki nöqtə arasındakı məsafəyə görə. Baxın, belə bir məsafəni birləşdirsəm, R rol oynayırmı? Bu çevrədə radius rol oynayacaqdır. İki nöqtə arasındakı məsafə necə idi? Birinci düsturumuzu deyək. A, x1, y1-dir. B, x2, y2-dirsə, onda AB-nin uzunluğu bərabərdir. Kök altında x2 çıx, x1-in kvadratı üzərinə gəl. Y2 çıx, y1-in kvadratı. Yəni, buradan R bərabər deyilmi? Kök altında x çıx, A-nın kvadratı. Üzərinə gəl, y çıx, B-nin kvadratı. Hər iki tərəfi kvadrata yüksətsək, x çıx, A-nın kvadratı, y çıx, B-nin kvadratı bərabər R kvadratı. Çevrənin tənliyinin düsturudur. Bu da ispatı. Belə bir ispata baxaq. Çox bucaqlının daxili bucaqlarının cəminin 180 dərəcə vur, en çıx 2 olduğunu ispat edin. Çox bucaqlının bir təpədən çıxan diagonallarının sayı, bilirik ki, en çıxılsın 3-dür və bunu sözlə yazırıq. Çox bucaqlının bir təpədən çıxan diagonallarının sayı en minus 3-dür. Və həmin diagonallar çox bucaqlını en çıxılsın 2, 3 bucağa ayırır. 3 bucağa ayırır. Mən buradan bir 8 bucaqlı üzərində nümunə deyəcəm sizin tam dəqiq başa düşməyiniz üçün. Bu neçə bucaqlıdırsa bunun üzərindən deyəcəm. Amma siz bu dediklərimi sözlə yazarsınız. Çox bucaqlının bir təpədən çıxan diagonallarının sayı en çıx 3-dür. Və bir təpədən çıxan diagonallarla həmin çox bucaqlı en çıx 2, 3 bucağa ayrılır. Baxın, tutaq ki, bu neçə bucaqlıdırsa, fikir verirsinizmi? Baxın, bir təpədən çıxan diagonallarla bölürəm onu. Bir dənə sayacağım, neçə bucaqlı çəkmişəm burada. Demək, 1, 2, 3, 4, 5, 6, 7, 8 bucaqlıdır. Demək, 6, 3 bucağa ayrılmalıdır. 1, 2, 3, 4, 5, 6 dənə 3 bucaqdır. Və hər bir 3 bucağın daxili bucaqlarının cəmi 180 dərəcə deyilmi? Bunu da 180-dir, bu da 180-dir, bu da 180-dir, bu da 180-dir, bu da 180-dir. Və bu çox bucaqlının, 8 bucaqlının daxili bucaqlarının cəmi buradakı bu neçə dənə 3 bucaq varsa, onun
6 dənə idi. 6-nı vuracaq 180-ə. Yəni 1080 olacaqdı. Həmin bu üç bucağın bucaqlarının cəminə bərabər olacaqdı. Yəni qısaca olaraq ən çox 2 dənə üç bucağın sayını vuracaq 180 dərəcə. Bu da olacaq onun ispatı. Amma bu dediklərimi sözdən yazasınız. Baxaq, belə bir ispatda istənilən üç bucağın daxilinə çevrə çəkmək mümkündür və bu çevrənin mərkəzi üç bucağın təmələlərinin kəsişmə nöqtəsidir. Gəlin, A təpəsindən də belə bir tən bölən çəkək, B təpəsindən də tən bölən çəkək. Yəni, bu iki bucaq bir-birinə bərabərdir. Eyni qaydada bu iki bucaq bir-birinə bərabərdir. Bucağın xassəsidir. Bucağın tən böləni üzərində götürülmüş nöqtədən onun qollarına qədər məsafələr bir-birinə bərabərdir. Baxın, bu ikisi bir-birinə bərabər olacaqdır. Bura tutaq ki, D1 olsun, bura D2 olsun. Yəni, O D1 bərabərdir, O D2-yə. Eyni qaydada, baxın, belə bir O-dan BC-yə də perpendikulyar yendirək. Bu da 90-dır, bu da 90-dır, bu da 90-dır. Buna da yazaq D3. D3. Onda belə çıxır ki, O D1 bərabərdir, O D3-ə. Çünki B bucağının tən bölənin üzərində götürmüş nöqtədən həmin bucağın qollarına qədər məsafə biri OD1-dir, biri də OD3-dür. Onda belə çıxır ki, OD1 bərabərdir OD2 bərabərdir OD3. Bu üçü nə zaman bir-birinə bərabər olar? Bir dənə buna çevrə çəkək. Mərkəzi O olan belə bir çevrə olsa, düzdürmü? Baxın, belə bir çevrə olsa... İndi biz də bilirik ki, çevrəyə əgər toxunma nöqtəsinə radius çəkilibsə, o 90 dərəcə olacaq. Toxunma nöqtəsinə çəkilən radius toxunana perpendikulyardır. Yəni, burada D1B, B D3, eyni qaydada da AD2 toxunan rol oynuyor. Və C ilə onu birləşdir desəm, bu da tən bölən olacaqdır. Və eyni xassəyə görə, çünki bunun tən böl əgər O, D2 ilə O, D3 bir-birinə bərabərdirsə, onda bu da tən böləndir ki, bir-birinə bərabərdir. Onda bu üç bucağın daxilinə çevrə çəkmək olur ki, həmin çevrənin mərkəzi tən bölənlərin kəsişmə nöqtəsindədir. Bu da onun ispatı. Belə bir ispatı da baxaq. İstənilən üç bucağın xaricinə çevrə çəkmək mümkündür və bu çevrənin mərkəzi üç bucağın orta perpendikulyarlarının kəsişmə nöqtəsidir. Gəlin, AB və BC tərəflərinin orta perpendikularını bu cür çəkək. Bir, O nöqtəsində olsun. Bura tutaq ki, K deyək, bura N deyək. Bu da perpendikulyardır, bu da perpendikulyardır. Bu ikisi bir-birinə bərabərdir. Eyni qaydada bu ikisi bir-birinə bərabərdir. Onu da belə çıxır ki, baxın, orta perpendikuların xassəsinə görə bu üçü, yəni, bu dediklərimi də yenə sözlə yazasınız siz. AO, OB və OC orta perpendikuların xassəsinə görə bir-birinə bərabər olacaq. Orta perpendikuların, xassəsinə görə AO, OB, OC bir-birinə bərabər olacaq. Nəyə görə? Orta perpendikulyardır deyə AO ilə OB bərabərdir. Yenə OM orta perpendikulyardır deyə BO ilə OC bir-birinə bərabərdir. Onda belə çıxır ki, AO, OB və OC bir-birinə bərabər olacaqdır. Və həmin bu O nöqtəsi eyni zamanda, diqqət edirin, AOC, onu rəngləməyə çalışacağım. Yox, hamısı rənglənir. Markerdən göstərəcəm. Baxın, bu. Belə bir üç bucağın da, sonra siləcəm bunu qarışmasın. Yəni, üç bucaq AOC-yə baxırsınız. Onun da orta perpendikularının üzərində yerləşir. Onu da belə çıxır ki, AO da, BO da, OC də nə zaman üçü də bir-birinə bərabər olar? Həmin nöqtələrdən keçən çevrənin radius rolu oynasın. Demək ki, ABC eyni bir çevrənin üzərindədir və onun radiusu AO və yaxud da OB və yaxud da ki, OC olan belə bir çevrədir. Bu da ispatı. Amma bu dediyimdə mütləq AOC üç bucağının, o burada hər hansısa bir F yazıb, AF-lə
F C'nin də bərabərliyini sözlə yazırsınız bu dediklərimi. Sonra ABC'nin ən sonda ABC'nin eyni bir çevre üzərində olduğu artıq məlumdur və onlar radius rol oynayır. Bu da onu göstərir ki, üçbucağın xarici şəkli çevrənin mərkəzi orta perpendikulyarların kəsişmə nöqtəsidir. Bu da bizim ispatımız. Və ispatlara aid hələlik bu qədər. Yenə belə bir ispatların davamı zamanla gələcək. Amma bugünlük bu qədər. Gələn video izahlarda görüşərik. Sağ olun.